Bu aydan bütün ölkə ərazisində yaz ağac əkini mövsümünə start verilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən ATV xəbərə verilən məlumata görə ağaclar iqlim şəraitinə uyğun yerli ağac tinklərindən seçilib. Yaz ağacı əkmə kampaniyasına start verilir. Bilirsiniz ki, bu il könüllər ilidir. Könüllər ili çərçivəsində bütün könüllüləri bu cür aksiyalarda fəal iştirak etməyə dəvət edirik və istərdik ki, hər kəs təbiət könüllüsü olaraq ağacı əkmə aksiyalarında iştirak etsin və təbiətə öz töhfəsini versin. Bu cür aksiyalar regionun bütün bölgələrində keçiriləcək və hər bir bölgəyə uyğun, reliefinə, iqliminə uyğun ağaclar seçilərək əkiləcək.